Var problem. Problem mi? Daha problemler var. Bunların hepsini kabartacağım. Bunları yok eləyəcəm. Buraya gelecek yetim yesinler. Bu böyle yiyin. Bunu göreceksiniz. Onun da özünü deyin. İşle bağlıdır. Torpağınız var, əkincə torpağı var, sizin varınızı. Yer var, sənət subutu yox. Qırsın, haradadır torpağı? Yox, bu tərəfə. Yox, bu istiqamətdədir. Həkim eləyirsiniz orada. Həkiliyə, Qırsoddan nə çıxır? Qırsoddan işi, Qırsoddan buradan deyil, Qastanovqanın yanına kim? Qarını bir əfəri Qırsod verməlidir, Qırsod içində gidiyor ölçəyir, Qırsod gəlmir, 30 sot həmin gəlir. Nə əkirsiniz əkəndir? Takıl yəmiş, o da heç takıl var yox. Nədən yoxdur, niyə yoxdur? Su yoxdur. Torpaq zaydır. Torpaq zaydır. Bəs bu tərəflərdə yoxdur torpaq? Hələ bu tərəf dağımızın cəhb edirlər, geçirə kim, kim basır? Kim? Qalıblar da, nə baxıblar? Var bu tərəfdə torpaq? Bu tərəfdə olub torpaq. Yolun o tərəfdə var torpaqlar, yox torpaqlar var, yəni şey, hektarlarla var. Bir cədənə bu, problem çoxdur. Amma mən bir dənə problemi deyirəm, gəl. Buranın yaradandan bəri buranın küçəşinin onun yerləri yandımırlar. Mən onun üstə, məsələn, aş qalacağım, mən aş qalmayacağım, deyəcəyik, hamımızın söyləyəmiz var. Amma buranın işinin yandımırlar, buranın pulun yerlər. Katibə deyirsən, deyir mənlikdir. Patsansın ümidi nə deyirsən, mənlikdir. JK deyirsən, mənlikdir. Sovet sədrinə deyirsən, mənlikdir. Bəs gedib kimə deməliyəm? Bildim, işığı mən bilirəm, indi orada mənə baxsan. Onun pulun yeyilir. Bəli, burada özü düşəndə, hökumət bilər zəni. Özü düşəndə işıq yanmır. Uçma səsəndə. Qeyri vaxt işıq yanmır. Bir o işıq problem. Bir də öləndə adam ölmür. Məsələn, yarımdan yeri fırlaşıb, bilirsən ki, orada bir adam ölür. Bir saat yanı keçirilir. Sonra bir də burada əhali işsizdir. Şəxsən mən, burada yaşayanda burada işsizlik problemi. Sonra nə var? Sonra işsizlik, işıq problemi, işsizlik. Ondan sonra problemi deyin mənə. 9-una kimi vaxtım var. 9-una kimi sizin görməsən. Mən özüm Füzulidənəm, Bahadır, Bazar müəllim. Mən bura gəlməmişəm, deputat olmam. Mən gəlmişəm ki, sizin haqqı səhv çıxardam buraya. Deputat kim olacaq, nə tər olacaq, onu da başa salaq. Ay cama, ay millət, ay deputat. Bizim dərdimizə dinləyən insan lazım. Mən daşa divara danışmaq lazım sağ ol, deyil. Sağ ol. Mən də yenə deyirəm, mən dövlətçilik olan insanım. Məni kimsə təhqir eləyə bilər, kimsə məni tənqid eləyə bilər. Mənim bir yolum var. Qardaş, mən yolumu da hamıdan da yenə deyirəm, sizin yanınızda da deyirəm. Mən Heydər Əliyevin yoluna gedirəm. Onu göstərdiyi haqq qədarət yox. Mən də Füzulilərin hamısı elədi. Mən də deyirəm ki, bizim birliyimiz olmalı. Birliyimiz olandan sonra biz birlikdə Füzuliyə bayram gəlsək. Füzuliyə, inşallah. İndi bu işıqdır, o birisidir, bu birisidir, bunları qabardacaq. Görə niyə yoxdur bu işıq? Niyə buranın işi? Katibə deyirsək, al çatımızı. Katib kimdir? Burada özümüz rayonu.